Masallıda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Doğru xəbər Azərbaycan bildirir ki, hadisə Yeni Ələt-Astara magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Rəhim Hüseynovun idarə etdiyi Mercedes markalı minik avtomobili idarəetmədən çıxaraq yol kənarındakı maneəyə çırpılıb. Nəticədə sürücü 1991-ci il təvəllüdlü Rəhim Hüseynov aldığı ağır xəsarətlərdən elə hadisə yerində dünyasını dəyişib. Avtomobildə olan daha iki sərnişin müxtəlif dərəcəli bədən xəsarətləri ilə Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qeyd edək ki, Astara rayonunun Şiyəkəran kənd sakini olan Rəhim Hüseynov 3 uşaq atası olub və taksi sürücüsü kimi fəaliyyət göstərib. Naftalanda da bir nəfərin ölümü ilə nəticələnən ağır qəza baş verib. Qəza Qaşaltı Qaraqoyunlu kəndində qeydə alınıb. Belə ki, VAZ 2107 və Mercedes markalı avtomobillər toqquşub. Nəticədə Goranboy rayon Tapqaraqoyunlu kənd sakini 1963-cü il təvəllüdlü Zamin Nağıyev elə hadisə yerindəcə vəfat edib. Faktla bağlı araşdırma aparılır. Gəncədə də ağır yol nəqliyyat hadisəsi baş verib. Şəhərin Xuluflu və Şah İsmail Xətai prospektinin kəsişməsində Kia və Chevrolet markalı avtomobillər toqquşub. Nəticədə Kia idarəetmədən çıxaraq yolun kənarında olan piyada 1985-ci il təvəllüdlü Nəsibə Aluseynlini vurub. Hadisə zamanı Kia'nın sürücüsü 1991-ci il təvəllüdlü Elnarə Şahbazova və piyada xəsarət alıb, yaralılar dərhal xəstəxanaya çatdırılıblar. Baş vermiş hadisə ilə bağlı araşdırma aparılır.